balaca bala. Az danış, çox şükür nağılı. Biri vardı, biri yoxdu. Bir gün bir nəfər yolla gedirdi. Onun yolunun üstündə böyük bir daş var idi. Yolcu ucadan qışqırdı. Ey daş, çəkil yolumdan, sən mənə mane olursan. Daş yerindən tərpənmədi. Yolcu daşa nə qədər dil tökdüsə, daş yerindən tərpənmədi ki, tərpənmədi. Bu zaman bir atlı ora yaxınlaşdı. Yolcu ona dedi, qardaş, nə olar mənə kömək elə, bu daşı yolumun üstündən götür. Atlı atdan düşdü. Daşı yoğun kəndirlə sarıdı. Kəndiri atın boynuna bağlayıb, atı sürdü. Daş yolun kənarına düşdü. Yolcu dedi, görürsən, deyirlər ki, dünyada sözdən güclü heç nə yoxdur. Bayaqdan daşa, dağdan ağır sözlər deyirəm. Onun isə heç nə vecinə deyil. Elədir, deyə atlı cavab verdi. Ancaq gərək sözün də dəyərini biləsən. Hərdən boş-boş danışmaqdansa, işə keçmək lazımdır.